İstərdim ki, ümumiyyətlə bu xeyriyyə sədəqə yardım qrupları barəsində, yəni o qrupları çalışdıranlara, yəni qısaca da olsa bir nəsihət edək Allahın izni ilə. Və çünki günümüzdə bu mühümdür, bu vacibdir və görürsən ki, əvvəl bir müddət əvvəl bir dənə yardım qrupu işləyirdisə, indi görürsən ki, bir neçə qrup artıq fəaliyyət göstərir. Və təbii ki, bu cür insanlar bu xeyri işlə məşğulsa və biz də çalışmalıyıq ki, onları öz, yəni nəsihətimizi edək Allahın izni ilə. Deməli, ilk öncə biz bu qrupları işlədən qardaşlara ən birinci tövsiyəmiz odur ki, yəni ixlaslı olsunlar. Yəni elədikləri əməlləri Allah üçün eləsinlər. Yəni tanınmaq üçün yox, şöhrət üçün yox, nə bilim, kiməsə özlərini göstərmək üçün yox, çalışsınlar ki, bunu Allah üçün eləsinlər. Çünki baxırsan ki, bəzi bu insanlar hansı ki, bu yardım qruplarında fəaliyyət göstərirlər, görürsən ki, bəzilərində artıq şöhrətləşmək, tanınmaq, bilinmək, belə deyim, əlamətlər görsənir və çalışsınlar ki, ümumiyyətlə, ixlaslı olsunlar. Yəni, özlərini kiməsə göstərmək üçün yox, kiməsə tanıtdırmaq üçün yox, yəni şöhrət üçün yox, sırf çalışsınlar, ixlaslı olsunlar və bu əməli də Allah üçün eləsinlər, əgər bunu bacarırlarsa, yəni bacarırlarsa. İkinci isə çalışsınlar, insanların haqlarını qorusunlar. Yəni, o elan ki, kimin adına yazılırsa, o pul kimin adına yığılacaqsa, çalışsınlar burada onların haqlarını qorusunlar. Yəni, daha gözəl olardı ki, həmən insanın valideyni, ya qardaşı, ya bacısı, yəni onun adına, yəni hesab nömrəsi açılsın və yardım da birbaşa həmən insan öz hesabına otursun. Yəni insan özü artıq bilsin ki, onun adına nə qədər məbləğ yığılıb. Əgər bu mümkün deyilsə, yəni bu mümkün deyilsə, elə admin öz adına açıbsa, heç olmasa çalışsın, insanların haqqını qorusun. Yəni yığılan məbləği insanın özünə, yəni çatdırsın, oradan şeytanın vəsvəsə eləyib nəyisə özünə götürməsin, mənimsəməsin və həmçinin də çalışsın ki, elanları haqlı tərəfdən, yəni haqlı tərəfdən, yəni yaysın. Görürsən ki, bəzi hallarda öz anasının, bacısının, qardaşının və yaxud da ki, yaxınların elanlarını tez-tez paylaşır və bir xəstəlik bitməmiş, o biri xəstəlik. Yəni, baxırsan ki, sanki bir sui-istifadə kimi olur. Yəni, qardaşlardan öz ətrafının məsrəflərini ödəməkdən dolayı qardaşların etibarını, yəni qazanıb bu etibardan, yəni sui-istifadə olunur bu sədəqə yardım qruplarında. Ona görə çalışsın ki, bu məsələləri, yəni yığışdırsın, yəni eləməsin belə şeylər. Yəni anasının üçün elan, bacısı üçün elan, qardaşı üçün elan və ya da ki, yaxını üçün elan, sonra bir müddət keçir, həmən elandan başqa bir formada təzədən yayılması eləməsi, yəni bu artıq təbii ki, düzgün deyil, bu qardaşların etibarından, yəni istifadə eləməkdir. Bu məsələdə çalışsınlar, yəni Allahdan qorxsunlar. Üçüncü isə çalışsınlar, üçüncü nəsihətimiz odur ki, çalışsınlar kasıblara minnət eləməsinlər. Yəni əgər sən hansısa bir qardaşın elanını paylaşmışsansa və onun adına məbləğ yığılıbsa, ya o pul köməkliyi və ərzaq ya da paltar köməkliyi və ya hər hansısa bir ehtiyacının təmin olunması üçün onun üçün deməli pul toplanıbsa, aparıb pulu həmən insana çatdıranda çalışasan ki, özünü onlara uca göstərib onu alçaltmayasan. Təvazökar ol. Kasıba o pulu verəndə minnət eləmə. Öz cibindən verilmiş kimi eləmə ginən. Əksinə, o pulu verəndə özün onun yanında rəzil ol ki, o pulu götürəndə utanmasın. Çünki bəziləri var ki, pulu aparır, yuxarıdan aşağı elə ötürür ki, həmən kasıba, elə bil ki, bu kasıba öz cibindən verir.
Hətta öz cibindən versə də belə onun ixtiyarı yoxdur yuxarıdan aşağı baxmağa. Hətta öz cibindən eləsə belə. Amma çox təəssüflər olsun ki, qardaşların topladığı ianələrin müqabilində ola bilər biri 1 manat kömək eləyir, biri 10 manat kömək eləyir, biri 50 manat kömək eləyir. Qardaşların topladığı sədəqəni aparıb həmən kasıba yuxarıdan aşağı ötürür və həmən kasıb da utanır bunun yanında. Yəni xəcalət çəkir, deyir, o elə məni elə uzatdı, elə verdi, elə sözdü ki, kaş bilsəydim, elan verməzdim, elə acından ölərdim, xəstəlikdən ölərdim, amma ona müraciət eləməzdim. Allahdan qorxmaq lazımdır. Yəni kim bu işlə məşğul olursa, o yardımı elə ötürsün, rəzil olaraq ötürsün. Yəni təvazökar olaraq özünü kasıbın yanında alçaltsın, ucaltmasın. Çünki Allah Rasulu sallallahu aleyhi ve sellem deyir ki, kim Allah üçün özünü təvazökar edərsə, Allah subhanahu onun dərəcəsini qaldırar. Yəni təvazökarlıq səni dərəcəvi azaltmır, əksinə qaldırır. Yəni sən pulu kasıba minnət edərək vermə, ona yuxarıdan aşağı baxmış kimi eləmə ginən. Allahdan qorx. Sən əgər bu xeyriyyəçiliklə vasitəsilə olursansa, çalış haqqını qoru, çalış minnət eləmə ona. O kasıbdır, onsuz da ehtiyacı var, onsuz da belə deyim, xəstəliyi ucbatından və ya da ola bilər, hər hansı bir borcu var, nə bilim, nə isə var. Yəni ehtiyac əhlidirsə, o pulu ona, qardaşların topladığı o pulu ona aparıb minnətlə verməkinə, yuxarıdan aşağı baxmaqla, utana utana ver. Yəni bir qanvertin içinə qoy ver. Yəni sözlü, səsli tona qaldırma ginən, yüngül səslə, mülayim səslə, təvazökar olaraq. Yəni sanki belə deyim də o pulsan olmasa da belə çalış sağ əli verəni, sol əli bilməmiş kimi eləni özü o cür apar. Amma apararaq yuxarıdan aşağı minnət eləyə elə, elə bil ki, cibindən versin, elə bil ki, nə bilim, nökərimə versin, elə bil ki, işçiyə maaş versin, nə bilim, kimsə səndən borc istəyir, minnətlə versin və yaxud və s. Yəni, bu cür olmasın. Yəni, kasıbları utandırmayın. Kasıb ehtiyac əhli olan insanları alçaltmayın, utandırmayın onları. Utandırmayın. Qoymayın onlar boyun aşağı olsunlar. Onsuz da onlar kasıbçılıqları, o çətinlikləri, maddi durumları onlar onsuz da boyun aşağı eləyib. Və siz də onlara yardım etdiyiniz zaman bir daha da onların boyunlarını aşağı eləməyin. Boyun onlar fəxr eləsin ki, onların müsəlman bacıları, qardaşları onları unutmayıblar. Onlara yardımların əsirgəməyəcəklər. Bundan da sonra yardım eləyəcəklər. Bax, qoyub onlar bunu hiss eləsinlər. Müsəlman qardaşlığını, müsəlman birliyini hiss eləsinlər. Ona görə bu üçüncü nəsihəti də çalışsın ki, bu xeyriyyəçi ilə məşğul olan, yəni vasitəsi olan bu qardaşlar bu nəsihəti dinləsinlər. Dördüncü isə dəqiqləşdirsinlər. Yəni elan paylamamışdan qabaq dəqiqləşdirsinlər. Amma burada da dəqiqləşdirilməsi o demək deyil ki, hökmən bir mədinə tələbəsi, bir elm tələbəsi, bir dəvətçinin adı olmalıdır. Xeyr. Dəqiqləşdirmək hətta həmən məkanda yaşayan bir qardaşın da, mötəbər bir qardaşın da dəqiqləşdirilməsi kifayət eləyə bilər. Çünki ola bilər ki, sən həmən kasıbı tələbə tanımasın və heç bir tələbə tanımasın onu. Çünki kasıblar tələbələrin yanında fırlana bilmirlər axı. Tələbələrin yanında gəzə bilmirlər axı. Kasıblar tələbələrin yanında gəzə bilmirlər, az-az görünürlər. Hər tələbənin də bütün kasıbların tanınması şərt deyil. Və çox vaxt görürsən ki, çalışırlar ki, elanda hansısa bir Mədinə tələbəsinin adı olsun. Xeyr, bu şərt deyil. Yəni, elan hansı məntəqədənsə, o məntəqədə tanınmış, təqvalı, iman əhli, qiblə əhli, salih bir qardaşın, təqvalı bir qardaşın da dəqiqləşdirməsi şahidliyi yetər. Yəni, əsas odur dəqiqləşsin. Yəni, belə deyim də, öz elanlarını ləğv eləsin, öz yaxın, tanış, biliş, nə bilim, bunları ləğv eləsin, qoy kasıbların elanlarını dəqiqləşdirərək versin. Yəni, mötəbər bir qardaşın şahidliyi ilə elm tələbəsi də ola bilər, sıravi müsəlman da ola bilər. Əsas odur ki, yəni elan dəqiqləşsin. Yəni belə olmasın ki, qardaşlar, görürsən ki, elan paylaşılır. Məsəl üçün deyir ki, filan bacı, məsəl üçün dördüncü mərtəbədən yıxıldı, əzildi, belə ehtiyac var, belə ehtiyac var, elan paylaşılır və s. Bir müddətdən sonra görürsən ki,
Bir qardaş sır deyir ki, bəs o mənim qonşum idi, o ümumiyyətlə namaz əhli olmayıb, qiblə əhli olmayıb. Yəni baxırsan ki, kimsə öz qohumunu bacı adı ilə və yaxud da ki, müsəlman bir bacı adı ilə, hətta ibadət etməsə də belə, bir bacı adı ilə onun adına elan paylaşır və nəticə itibarilə görürsən ki, haqsız yerə məbləğ yığılır. Və yaxud da ki, görürsən ki, bir qism insan var ki, bir adam adında elan paylaşılır. Ümumiyyətlə, bəlkə heç adam yoxdur da. Yəni, təbii ki, məqsəd ora yığılan pulları özün mənimsəməkdən ötürüdür. Və yaxud da ki, bir qohumudur. Qohum bəlkə də heç ibadət əhli deyil, bəlkə də heç fasiqin biridir. Amma o, həmən o qohumunun elanı bir qardaş kimi, təqva əhli, iman əhli kimi bir qələmə verir və onun üçün də qardaşlar yardım toplar. Bax, bu məsələdə çalışsınlar, Allahdan qorxsunlar. Beşinci nəsihətimiz çalışsınlar ki, yəni sədəqə verən qardaşlara əziyyət verməsinlər. Yəni hansı qardaşlar ki, bu sədəqəni toplayırlar, yəni yardım edirlər, çalışsınlar onlara əziyyət verməsinlər. Məsəl üçün deyək ki, bir qardaş yəni o qrupun adminlərindən kiməsə müraciət eləyib və məsəl üçün qardaş elan paylaşıb və həmən insan da o elanı bir imkanlı qardaşlara göndərib və onlardan tələb eləyir ki, hökmə sən bura pul göndərməlisən, bu hesaba pul göndərməlisən. Yəni bu cür olmaz. Yəni imkanlı qardaşlara bu cür əziyyət vermək olmaz. Onsa imkanlı qardaşlarımız demək olar ki, əksəriyyəti yoxdur. Yəni az bir adam qalıb qardaşların içində. Hamı çəkilib bir tərəfə. O az qalan qardaşları da onları belə deyək də, bu cür məsələlərlə dən gelib camaatdan uzaqlaşdırmaq lazım deyil. Elanı görür, istəyər yardım eləyər, istəyər yardım eləməz. Çünki zəkat verdikdən sonra digər sədəqələr onun üçün artıq nafilə sayılır. Amma bu imkanlı qardaşlara bu elanlarla onlara tez-tez elanlar göndermək, onun WhatsApp-ını öyrənirlər, tez-tez elanlar ona göndərirlər, nə bilim, meçiddən çıxan kimi yaxasından tuturlar, maşına minirlər, nə bilim, bir spisok tuturlar, nə inirlər. Bu cür həmən qardaşlara əziyyət vermək lazım deyil. Yəni, insan müraciət elədi sədəqə yardım qrupunun adminlə, qardaş elan hazırladı, paylaşıldı, dua eləsin Allaha. Amma o qardaşa göndər, ona əziyyət ver, buna əziyyət ver. Yəni, sanki elə bil ki, sədəqəni insanlardan, belə deyim də, kəlbətinlə, belə ikrah formasında çatmaq istəyirlər. Təbii ki, insanları bu hala çatdırmaq lazım deyil. Yəni, həmən o sədəqə verən qardaşlara bu cür əziyyət verməsinlər. Altıncı nəsihətimiz odur ki, qrup adminləri, bu işlə məşğul olan qardaşlar, bu xeyriyyəçil işlərindən özlərindən öcbu nəfs olmasın, yəni özündən razı qalmaq olmasın. Yəni, əgər bir elan paylaşdısa və əlhəmdülə elan tez bir zamanda həmən məbləğ topladısa və o yardımı aparıb həmən sahibinə çatdırdısa, bu məsələdə Allaha şükür eləsin ki, Allah Taala müvəffəq elədi ki, tez yığıldı məbləğ. Amma ki, özündən razı qalmasın ki, əlhəmdülillah mənim paylaşığım elandı, tez tutdu, tez oldu, mənim elanlarım həmişə belə olur, mən həmişə tez toplayıram falan bir. Yəni bu cür əməllərlə özündən öcbu nəfs olmasın, özündən razı qalmaq olmasın. Yəni la havla və la quvvətə illə billah deyib Allaha təvəkkül etsin. Yəni hər bir şeyi Allaha yönəltsin. Yəni Allahın istəyi ilə oldu, əlhəmdülillah Allahın lütfi ilə oldu, Allahın mərhəməti ilə oldu. Yəni özünün bu əməlindən razı qalmaq kimi davranmasın, çünki onu artıq uçuruma aparacaqdır. Yəni o dərəcəyə ki, artıq yavaş-yavaş elə biləcək ki, bu artıq bunundur, artıq bu məbləğ bunundur, bunun mülküdür, elanla toplayacaq, istədiyi adama verəcək, istədiyi adama verməyəcək. Təbii ki, bu artıq böyük bir fəsaddır, böyük bir fitnədir. Çünki görürsən ki, yenə deyirəm, müəyyən bizə bu dəfələrlə məsələdə müraciət edirlər, amma biz dəlil-sübut müqabilində istəyirik ki, yəni bəyan eləyək. Görürsən ki, hətta qadınların belə admin qrupu olub ki, bacılar özləri şikayət elədi ki, sədəqə qrupudur, sədəqə yığılır adminə, həmən qrupun adminə. O isə yaxşıların, təzələrin özü seçir, özü üçün seçir, öz ətrafına, qohum-əqrabasını özün seçir. İşlənmişləri, yuyulmuş, ütülənmiş, bu cürlərini isə, işlənmişləri isə ona buna paylayır və buna etiraz elədilər və səhv eləmirəmsə həmən qrupda bağlandı.
Sonra bəzi qadın qrupu var idi ki, görsən ki, ancaq pul yardımı toplayırlar, güya kasıblar vermək ardından, sonra bəlli oldu ki, artıq özləri üçün istifadə edirlər. Hətta deyəsən, heç ümumiyyətlə ibadət əhli olmuyor. Yəni, belə faktlar olub. Yəni, bu cür faktlar, hamı bilir ki, bacıların da qrupunda var idi. Bu cür faktlar kişilərin də sədəqə qrupunda var. Görürsən ki, sədəqə pulu ilə, yəni onun bunun adına yığılan pulla gündə bir paltar geyinsin, gündə bir nə bilim əlbisə alsın özünə, özü üçün o rayon sənin, bu rayon mənim sirayətində falan da işləyir, nə bir şey. Yəni təbii ki, bunlar hamısı artıq, belə deyim, sonunda Allah subhanahu taalanın bəlasına düçar olmağa gətirib çıxaracaq ki, yəni insan bu cür hallarla artıq azğınlaşır. Yəni o qədər əlinə sədəqə pullar yığılır, baxır, qəşəng pul gəlir, o elan, bu elan və görürsən ki, artıq özündən razı qalmaq üçün bir əlamət yaranır ki, mənimdir, mənimsəmə niyyətləri keçir, nə bilim, işləməyi tərk eləyirlər, yəni bu pulla da elə sağa sola istədiyini ora bura bahalı falan şeylər və s. Və təbii nəticə etibarilə görürsən ki, böyük bir uçurumdur və təbii ki, bunlar hamısı haqlardır. Yəni insanların haqlarıdır ki, tapdalanır. Yəni qardaşların pulu zülmlə onlardan qoparılır. Yəni sədəqə yardım adı ilə qardaşlardan pul topalayıb, amma o məbləğləri Allahdan qorxmayaraq, Allahdan qorxusu olmayaraq insanlara, haqqı olan insanlara deyil, öz şəxsi mənfəəti üçün, öz ətrafı üçün sərf eləyir. Bu təbii ki, azğınlıqdır. Və təbii ki, bu bizim altıncı nəsihətimizdir ki, Allahın izni ilə çalışsın, özündən razı qalmasın, öz əməlindən razı qalmasın. Onu müvəffəq edən Allah subhanahu həmd eləsin, şükür eləsin və özündən razı qalmaqdan çəkinsin. Daima Allaha sığınsın bu cür əməlindən. Sonuncu nəsihətimiz isə təbii ki, Allaha dua eləsin. Allaha dua eləsin, Allaha dua eləsin, Allaha dua eləsin ki, Allah subhanahu taala onu bu xeyir işə müvəffəq edir və bu cür xeyriyyəçilər məşğuldur və səbəb olur və qardaşların etibarını qazanır və qardaşlar artıq onu etibarlı bir insan kimi sayırlar və çalışsın ki daimən Allaha dua eləsin, Allahdan müvəffəqiyyət istəsin və fitnədən, fəsaddan, şərdən, böhtandan Allaha dua eləsin, Allaha sığınsın ki Allah təala onu bu fitnədən, baladan qorusun və bu xeyir işini müvəffəqiyyətlə Allahın izniyle davam eləsin. Və sonunda da Allah subhanahu taala dua edir ki, Allah subhanahu taala da bizi eşidib faydalanardan eləsin.